Adı familiyam Sabiruh Mustafa, Xivadan olan. Data Oku Mərkəzinin Web 102-ci qrupasında azı okuyup yatırman. Sahağa kızıkışımlı səbəbi, mənimcə köpçülükini kızıqdırgan değil, şu kompüterdə yazılgan kodlanı, neşəb işləşi, şu sahada öz ornumu tapıb, Özbekistan'ın IT sahasına, bütün dünyanı IT kiləcəkinə insanlara bir pedası Deadon dəstur proqramalarını Yazidon dərəcəyə erişib, şundan kətta layihalarda üzümü xüsusunu qoşuluş maqsadında girəyəm mən bu sahaya. İyi qızıqçıma səbəb olan şunlar səbəb oladır.